Siyasətçi Fuad Qəhrəmanlının qızı Sənay Qəhrəmanlıya cinsi təcavüzdə ittiham olunan Əsgər Ağayev saxlanılıb. Bu barədə Sənay Qəhrəmanlının anası Zümrüd Yağmur məlumat yayıb. Xatırladaq ki, bir müddət əvvəl Sənay Qəhrəmanlı xalası oğlu Əsgər Ağayev tərəfindən cinsi zorakılığa məruz qaldığını iddia edib. O, hadisənin bir il əvvəl baş verdiyini yazıb. Sənay Qəhrəmanlı hadisədən iki gün sonra polisə şikayət etdiyini bildirib. İstintaq ərzində sübutların toplanılması üçün bütün lazımi addımları atmışam. Sənay Qəhrəmanlının iddiasına görə xalası oğlu ona tərkibi bəlli olmayan içki içirdib və daha sonra təcavüz edib. Sənay Qəhrəmanlı xalası oğlunun törətdiyi əməli ona etiraf etdiyini qeyd edib. Qeyd edək ki, bir neçə gün əvvəl Baş Prokuror Kamran Əliyev məsələni nəzarətə götürmüşdü.